Ermənistanın işğalçılıq siyasətini davam etdirməsi hər an qanlı müharibəni alovlandıra bilər. Bunu Prezidentin İctimai Siyasi Məsələlər üzrə köməkçisi Əli Həsənov Xocalı soyqırımının 27-ci il dönümü ilə əlaqədar Türkiyənin Anadolu Agentliyinə müsahibəsində deyib. Hər il biz 2016-cı ildə bütün dünyaya, o cümlədən ermənilərə, o cümlədən erməniləri himayə edən böyük dövlətlərə, bəzi böyük dövlətlərə bir mesaj verdi ki, Azərbaycan ordusu bugün qısa bir zaman kəsiyində öz topraqlarını, işğal altında olan topraqlarını azad etmək gücündədir. Azad etmək qüdrətindədir və Azərbaycan ordusu bugün dünyanın ən güclü, ən hazırlıqlı, həm fiziki, həm hərbisəl yanından ən güclü ordusudur və qısa müddətdə əgər dünya bu məsələni sülh yolu ilə çözməyə qalxmasa, günün birində Azərbaycan öz topraqlarını azad etməyə qalxacaq və buna onun gücü də yetir, buna onun əzmi də var, qüdrəti də var, iradəsi də var. Bu onun verdiyi mesajlardan biridir. İkinci mesaj ondan ibarətdir ki, deməli, neçə ki ermənilər işğal altındakı topraqları geri döndərməyib, 1 milyondan fazla insanı yurt yuvasına qayıtmasına şərait yaratmayıb, Batı Qafqasiyada, Güney Qafqasiyada hələ də böyle hərbi toqquşma ehtimalı qalır. Yəni istənilən bir anda yenidən Qafqasiyada müharibə başlaya bilər, hərb başlaya bilər və istənilən halda yenidən 10 minlərlə, 100 minlərlə insanın qanı axıdıla bilər. İndiki dövrdə artıq 92-ci il deyil, həm Azərbaycan ordusu artıq o ordu deyil, Azərbaycan ordusunun bugün belə deyək, hərbi arsenalında olan uzaq vuran raketlərdən tutmuş hər şeyi var, o cümlədən ermənilər də silahlanmış, onlar da 92-ci il ordusu deyil. Yəni Cənubi Qafqazda əgər barış olmasa, qanlı savaş qaçılmazdır, bu olacaqdır. Bu da mesajlardan biri. Üçüncü mesaj ondan ibarətdir ki, baxmayaraq ki, Birləşmiş Millətlər Təşkilatı 4 qətnaməsi var. Yəni ermənilər qeyd-şərtsiz bu topraqları azad etməlidir tələbi ilə. Dünyanın bütün təşkilatları, o cümlədən AQİQ, o cümlədən OECD, o cümlədən Avropa Konseyi, Avropa Birliyi, NATO, Birləşmiş Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, İslam Konferansı Təşkilatı, bütün bunların hepsi erməniləri işğalçı dövlət kimi tanıyıb və ermənilərin işğal etdiyi toprakları azad etməsi tələbini ortaya qoyublar. Buna baxmayaraq, hələ də ermənilər dünya deməli birliyinə, beynəlxalq hüquq normalarına deməli bir saygısızlık nümayiş etdirirlər. Görməzdən gəlirlər bütün bu qərarları və belə deyək meydan oxuyurlar. Bu üçüncü mesaj ondan ibarətdir ki, əgər ermənilər belə davam edəcəksə, deməli Cənubi Qafqazda yenidən müharibə qaçılmazdır və bu müharibə mütləq şəkildə olacaq. Bir də mesajlardan biri ondan ibarətdir ki, işğal edən dövlət ermənilərdir, işğal olunan dövlət Azərbaycan ərazisidir. 2007 yılında, deməli Bakıda, Türkiyə və Azərbaycan lobby qurumlarının bir qurultayı oldu, bir konferansı oldu. Orada Türkiyə Cumhurbaşqanı Sayın Rəcəb Tayyip Erdoğan və Azərbaycan Cumhurbaşqanı Sayın İlham Əliyev belə bir ortaya iradə qoydular ki, deməli biz tək millət, iki dövlət olduğumuz kimi, deməli iki dövlət tək lobby, İki dövlət tək diaspora politikası yürütməliyik və 2007-ci ildən bugünə qədər bütün dünya ölkələrində yaşayan, fəaliyyət göstərən, Türkiyəni və Azərbaycanı təmsil edən lobby qurumları, o cümlədən diaspora nümayəndələri bərabər olaraq həm ermənilərin sözdə soyqırımı iddialarına qarşı bircə bir mücadilə verirlər, həm də Xocalı soyqırımını, Azərbaycanın topraqlarının işğalı faktını hər il bərabər, birlikdə deməli, öz iradələrini, öz güclərini ortaya qoyaraq dünya xalqlarına, dünya kamuoyuna çatdırmaq yönündə fəaliyyət göstərirlər. Buna dövlətlərimiz də dəstək verir, buna bizim aydınlarımız da dəstək verir, universitetlərimiz, tələbələrimiz, bütün deməli sosial təsisatlarımız və kamuoyu quruluşlarımız da bu dəstəkləri verir. Şimdi bilirsiniz ki, dünya bir virtual informasiya mühitinə gəlib çıxmış. Dünyanın nərəsində yapılmasına asıl olmayaraq 5 dəqiqə yapılan bütün şeylər bütün dünyaya ulaşıla bilir. Ona görə də Türkiyədə böyük dövlətdir, 80 milyonun üzərində nüfuzu var.
və sosial şəbəkələrdə də onlar söz yox 80 milyonluq güc ortaya qoya bilirlər. Azərbaycan 10 milyon nüfuzla bu işləri yapır, Türkiyə 80 milyonla və biz əlbəttə Türkiyəyə həm dövlətinə, həm kamuoyuna, həm aydınlarına, həm də tüm nüfuzuna güvənirik və düşünürük ki, Türkiyədə hansı sosial təsisatı təmsil etməsindən, hansı partiyanı təmsil etməsindən, hansı sosial quruluşları təmsil etməsindən asılı olmayaraq, hər kəs bu məsələlərdə Azərbaycanın yanındadır, Azərbaycanın sorunlarının altına özümüzünü verir və biz qarşılıqlı olaraq, qardaş olaraq qarşılıqlı bu şeyləri yapırıq. Necə ki, Azərbaycan bunu Türkiyə üçün yapır, necə ki, Azərbaycan gücləndikcə Türkiyənin gücünə güc qatır, necə ki, Azərbaycanın imkanları artdıqsa Azərbaycana, Türkiyəyə sərmayə yapır, Türk insanları üçün iş yeri açır, Türk insanları üçün rifah sağlayır və bu işlərdə Türkiyəyə dəstək verir.